Ben aziz seyirciler, hatırlayırsınızsa, bundan önceki videoda 2021-ci ilin ən yaxşı oyunları haqqında danışmışdıq və ona 5 oyunu misal göstərmişdik. İndi isə 2021-ci ildə Battlefield 2042. Battlefield'ın yeni hissəsinin elanından sonra İsveçin DICE şirkətinin tərtibatçılarından çox şey gözlənilirdi. Ancaq ən inamlı skeptiklər belə oyunun startında belə uğursuzluq yaşanacağını gözləmirdilər. Belə ki, serverlərdə 128 nəfərlik nəhəng xəritələr boş və darıxdırıcı çıxdı. Avadanlıq və silah çeşidi əvvəlki hissələrlə müqayisədə azaldı. Oyundakı səhv və çatışmazlıqların isə sayı hesabı yoxdur. Bu oyunun problemlərini çox sadalamaq olar. Lakin ümid zamanla tərtibatçıların bütün nöqsanları aradan qaldıracağına qalır. Konami'nin təqdim etdiyi eFootball 2022 futbol simulatoru sentyabrın 30-unda buraxıldı və başlanğıcda Steam-də 92%-lik mənfi rəylə anti-rekord vurdu. İnterneti dərhal mimlərdən ibarət tsunami dalğası bürüdü. İstifadəçilər oyunçuların animasiyalarını açıq şəkildə ələ salaraq kreativliklərini ölçürdülər. Oyunda heç bir məzmun yoxdur. Standart rejimdə yalnız botlara qarşı ənənəvi dostluq maçı yer alır. Əgər siz multiplayer oynamaq istəyirsinizsə, o zaman pis internet bağlantısı səbəbindən əksər maçlarınızın çoxu yarımçıq qalacaq. Oyunda heç bir məşq rejimi də yoxdur. Onun yerinə hansı düymələri basmaq lazım olduğunu göstərən təlim videosu var. Sadəcə dəhşətlidir. Werewolf The Apocalypse Earthblood. Diqqətinizi çəkən ilk şey inanılmaz dərəcədə xoşa gəlməz və uzaqlaşdırıcı bir şəkil olacaq. Werewolf The Apocalypse Earthblood filmində video ardıcıllıq şəklində dəhşət doğurur. Hər şeyin qeyri-təbii animasiyası, faciəvi şəkil almış saçlar və hissəciklərin fizikası, yöndəmsiz seçilmiş və olduqca yorucu rənglər. Oyunda bir-birindən yalnız ölçüsü və düşmən hücumları ilə seçilən arenaları təmizləməli olacaqsınız. Tərtibatçılar heç bir maraqlı fəaliyyət yeri belə fikirləşə bilməyiblər. Hər şey monoton və darıxdırıcıdır. Deyəsən onlar heç özləri də sonda nə əldə etmək istədiklərini anlamayıblar. Müəlliflər treylerlərdə PR olunan maraqlı döyüş və stelsə diqqət yetirmək əvəzinə hər şeydən azacıq əlavə etmək qərarına gələrək nəticə itibarilə heç nəyə nail olmayıblar. Oyun layiqincə 2021-ci ilin ən pis oyunları siyahısına daxil edilib. Biomutant bir neçə təxirə salınma və ssenari dəyişikliyindən keçdi. Sürjetə görə, daha bir ekoloji fəlakət nəhayət bəşəriyyəti məhv edir. Yer üzündə mutasiyaya uğramış heyvanlar peyda olur. Onlar ayağa qalxır, zirək geyinir və pəncələrinə silah alırlar. Biomutantın parlaq, rəngarəng görüntülərini ignor etmək olmaz. Lakin bu gözəl qilafın altında maraqlı bir məzmun yoxdur. Döyüşlərin monotonluğu, darıxdırıcı səslənmə və inkişaf etməmiş dünya oyunçuları tamamilə məyus etdi. Gözəl cizgilərsə, dərhal düşən fakturalar və səhvlərlə əvəz olunur. Əgər Biomutant illərlə gözlənilməsəydi, onu bastırılıb unutmaq olardı. 6 il ərzində tərtibatçılar layiqli bir layihə hazırlaya bilərdilər. İnanclı fan bazası isə studiyaya lazımı dəstəyi verirdi. Yaxşı, bəs niyə axı yekun məhsul bu qədər darıxdırıcı və boş çıxdı? Ritorik bir sualdır. Beləliklə, uğursuz oyunlar siyahımız bu şəkildə idi. Bəs sizin fikirləriniz nələrdir? Sizi hansı oyunlar məyus etdi? Bunu zəhmət olmasa şərhlərdə qeyd edin. Bugünlük bu qədər. Videonu bəyənib